Referandumda iştirak edəmsiniz mi? Xeyr. Bəs etsəydiniz, kimə səs verərdiniz? Nə bilim. Ümumi namizədlərdən kimi tanıyırsınız? Heç bilim. Xeyr. Sağ olun, buyurun. Referandumda iştirak edəmsiniz mi? Bəli. Kimə səs vermisiniz? Dövlətə. Dövlət demişkən. Azərbaycan xalqına, Azərbaycan hökumətinə. Yaxşıdır referandum, xalqın xeyrinədir. Yəni, ümumi başa düşmədik. Yəni, siz şəxsin özünə səs vermişsiniz, yoxsa? Dəstəkləyirəm referandumu, bütün bəndləri. Bütün bəndləri? Bəli. Təşəkkür edirik. Sağ ol. Referandumda iştirak edirsiniz? Xeyr. Bəs etsəyiniz kimə səs verərdiniz? Yəni, bilməyəm, yəni kim xoşmu gəlsə da? Yəni, kim xoşmu gəlsə da? Məsələn? Nə biləm, onu deyəmərəm də. Açıqlayamaz. Xeyr. Sağ olun. Təşəkkür edirəm. Etsəydiniz kimə səs verərdiniz? Mən. Prezidentimizə. Lap yaxşı, təşəkkürlər. Çox sağ olun, Allah canınızı sağ eləsin. Referandumda iştirak etmişsiniz? Bəli, bəli. Kimə səs vermişsiniz? Kimə orada heç kim yoxdur, kimə səs vermək lazımdır. Orada müddəalar vardı, hansını bəyənirdik, ona səs verdim, hansını bəyənmirdim, səs verməm. Təşəkkürlər. Buyur. Referandumda iştirak edəmişsinizmi? Xeyr. Etsəydiniz kimə səs verərdiniz? İlham Əliyevə. Təşəkkür edirəm. Referandumda iştirak etmişsinizmi? Xeyr. Bəs etsəydiniz kimə səs verərdiniz? Valla ki, mən referandumun keçirilməsinin tərəfdarı deyildim. Köhnə konstitusiyamız vardı, işləyirdi, normaldı. Ümumiyyətlə, götürün, xarici dövlətlərin, Amerika dövləti nə qədər iki gündən bir dəyişdirmir konstitusiyasını ki? Ona görə də ehtiyac yox idi. Gözəl konstitusiyamız vardı, dəyişməyə də ehtiyac yoxdur.